Operativ qərargahın sonuncu qərarından sonra peyvəndlə bağlı məntəqələrə gələnlərin sayı dəfələrlə artıb. Səhiyyə Nazirliyinin mətbuat katibi Pərviz Abubəkirov bildirib ki, problemlərdən biri də məntəqələrə müraciət edənlərin 90%-nin qeydiyyatdan keçməməsidir. Onların qeydiyyata alınması təbii ki, müəyyən vaxt aparır. Bu da onlayn qeydiyyatdan keçən vətəndaşların narazılığına səbəb olur. Çünki canlı növbədə olanlar onlayn qeydiyyatdan keçən vətəndaşları poliklinikaya buraxmırlar. Yəni buna etiraz edirlər. Hətta mübahisələr də yaranır. Siz də bilirsiniz ki, bu dövlət poliklinikalarında, xəstəxanalarda xüsusi bir mühafizə xidməti yoxdur. İşləyən həkimlərin əksəriyyəti də poliklinikada qadınlardır. Bu səbəbdən də növbənin tənzimləməsində müəyyən problemlər yaranır. Biz vətəndaşlarımızdan məntəqələrə gələrkən məsafəyə və növbəyə riayət etmələrini xahiş edirik. İstəyir bu poliklinikanın çölü olsun, istəyir daxili olsun. Çünki sıxlıq yarananda həkimlərin də işində problemlər yaranır.